Azərbaycanda gün ərzində 2 dəfə zəlzələ baş verib. Respublika Seismoloji Xidmət Mərkəzindən bildirilib ki, 4.5 gücündə yeraltı təkanlar yerli vaxtla saat 16.46 və 16.48-də Şamaxıda, Pirqulu Seismoloji Stansiyasından 14 km cənubda qeydə alınıb. Ocağı 42 km dərinlikdə yerləşən zəlzələ epicentrdə 4 bala qədər hiss olunub. Zəlzələnin maqnitudası 5.1 bal, ətraf rayonlarda isə 4.3 bal gücündə hiss olunub. Oxuaz hadisə zamanı dağıntı və xəsarət alanların olub-olmaması ilə bağlı Daxili İşlər Nazirliyinə sorğu ünvanlayıb. Nazirliyin mətbuat xidmətindən bildirilib ki, zəlzələnin qeydə alındığı və hiss edildiyi ərazilərdə xoşbəxtlikdən dağıntı, insan tələfatı və xəsarətlə nəticələnən hadisə qeydə alınmayıb.